Salam hörmətli və dəyərli kanalımızın izləyiciləri. Bu gün sizə təqdim edəcəyimiz bu gözəl həyət evi Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğumuz evin həyətidir. Bura ağlay döşəniləcək darvazası, baxın, buradan olacaq. Bu hissəsi isə asfalt yol olacaq. Hal-hazırda təmir işləri gedir bu ərazidə. Evimizin də də son tamamlanmış işləri gedir. Kürsülü, qoşa daşına tikilmiş bir evdir. Baxın, bura da pavaldır. Keçək indi evin içərinə. Baxın, 4 daş kürsülüdür. Bura evin dəhlizidir. Bir də təsdiqləyirəm, son tamamlanma işləridir. Yalnız qapıları bir də pəncəsləri qalıb, başqa heç bir şey qalmayıb. Deməli, daxil olaq. Qonaq otağına baxın, belə bir geniş qonaq otağı var. Klassik 3 otaqlıdır. Həyətində rahatlıqla maşın yerləşir. Qiyməti olduqca uyğundur. Bu nahar otağı ilə üzbüz mətbəx yerləşir. Mətbəx mebelindən, əlağə, rahatlıqdan stol stolumuz yerləşə biləcək genişlikdədir. Deməli, burada yerləşir birinci yataq otağı. Hallar söhbət təmir işləri getdiyi üçün biraz səliqəsizlikdir. Burda yerləşir iki yataq otağı arasında. Baxın belə bir sanitar qovşağı, lazımi olan bütün avadanlıqları quraşdırılıb. Burda isə yerləşir ikinci yataq otağı. Yəni ümumilikdə 3 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. Ən əsas məsələlərdən biri olan sənəd budur, qutçadır. Evə kombi xətti çəkilib, pol laminatdır. Bu sar evin qiyməti 41 min manatdır. Ərazisi bir daha təşəkkür edirəm. Xırdalanda Avtur Kəşəş kompleksinin arxasında 7 nömrəli məktəbin ərazisi sayılır bu ərazilər. Son tamamlanma işləri gedir. Təxminən 4 günlük iş qalıb burada. Qiyməti isə 41 min manatdır. Real alzıya cü zendirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub bildirişləri tam açıq saxlayıb yeni məzələrdən, revlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib öz fikrinizi rəy bölməsində yazıb bizim Instagram səhifəmizi izləməyi unutmayın. Sağ olun, gələn görüşlərdə.